qədəm qoymağımıza cəmi bir gün qaldı. Bugünü kimiləri öz evində, kimiləri əyləncə mərkəzlərində, kimiləri də rayonlara və yaxud da ölkədən kənar fərqli məkanlarda istirahətə üz tuturlar. Ancaq deyəsən, bir çoxlarının heç xəbəri də yoxdur ki, bu il İslam dünyasının Peyğəmbəri Həzrəti Məhəmmədin vəfatı günü məhz dekabrın 31-nə təsadüf edib. Bununla bağlı sosial şəbəkələrdə yeni ili qeyd etməməyə çağırışlar, fotolar müşahidə olunub. Həmçinin bütün müsəlmanlar məscidlərə toplanaraq Peyğəmbərin yasında iştirak edib ağlamağa dəvət olunub. Maraqlıdır, bəs görəsən bu il Azərbaycan əhalisi dekabrın 31-ni anım yoxsa bayram günü kimi qeyd edəcək? Bu neçə ili keçirmişik biz? Mən anadan olandan elə görmüşəm ki, yeni il bayramıdır. Yenə keçirdəcək deyəndə ki, həmişəki kimi uşaqlar üçün də yolka bəzirik. Həmişəki bir qazan xoray pişiririk və salam da. Deyirlər, şəhərlik deyəndə mahnı döyür, çağı deyil, evdə. Ailə arasında. Ailədir də. Sadəcə, heç olmasa 12 ay işləyirik, çalışırıq. Bir günü istirahət ancaq uşaqların arasında. O bir günü məqam tapırıq ki, istirahət uşaqlarımızın üzünü görək heç olmasa. Sadəcə o da. Söz gedən məsələ dindarlar arasında ziddiyyətlərə səbəb olub. Belə ki, Şiə məzhəbinin nümayəndələri Peyğəmbərin vəfat gününün dekabrın 31-nə təsadüf etdiyi üçün həmin günü bayram etmək olmaz deyir. Əksəriyyət isə təsadüf edilsə belə bayram keçirtməyin günah olmadığını düşünür. Mövzu ilə əlaqədar ilahiyyatçı Elşad Miri deyir ki, bu bir absurd çağırışıdır və dinlə əlaqəsi yoxdur. Ümumiyyətlə, İslam dinində yas saxlamaq anlayışı yoxdur. Peyğəmbərin vəfatından sonra onun övladları və nəvələri ona yas saxlamayıblar. Yas saxlamaq Peyğəmbərin dövründə olmayıbsa, bizimkilər belə mərasimləri necə ortaya çıxarıblar? Bu bir populistik, qeyri-səmimi bir addımdır və bunun dinlə heç bir əlaqəsi yoxdur. Ümumiyyətlə, İslam dinində bir insanın vəfatından sonra onun yuyulması, kəfənlənməsi, cənazə namazı qılınması və dəfn olunması buyurulub. Bundan sonra olan mərasimlərin 3, 7, 40 saxlamağın dinlə heç bir əlaqəsi yoxdur. Hacı Şahin də həmçinin vurğulayıb ki, insanların belə şəkildə kampaniya təşkil etməyi yaxşı hesab olunmur. Hər kəs bu günü necə keçirməyə özləri qərar verər. Mən bir şeyi xatırlatmaq istəyirəm ki, Azərbaycan dünyəvi dövlətdir və Azərbaycanda bir vasitə hər bir şəxsiyyətin öz azadlıqları ilə və öz məsuliyyəti ilə bağlıdır. Hər bir dünyəvi ölkədə din dövlətdən ayrıdır, siyasətdən ayrıdır və təhsildən ayrıdır. Mən də düşünürəm ki, Azərbaycan İslam dünyası birinci dünyəvi ölkəsi olduğuna görə də bu ölkələr Azərbaycanda yaşamalıdır. Qeyd edək ki, məsələ ilə bağlı dindarların bir qrupu Azərbaycan İslam Partiyasının Qafqaz Müsəlmanları İdarəsinin rəhbəri Allahşükür Paşazadəyə müraciət ediblər və müraciətlərində dekabrın 31-i, Əziz İslam Peyğəmbəri Həzrət Məhəmmədin vəfatı, həmçinin İmam Həsənin şəhadəti günü olduğundan həmin gün ümumxalq anım günü kimi qeyd edilməsini tələb ediblər. Ülviyə Qalib, Aytən Yaşar, Yusif Elmanoğlu, Vizyon TV.